Salam vətən, salam əskər, sabahın xeyri Azərbaycan. Bugün qanında Azərbaycanlı qanı axan hər kəsin sabahı xeyri açıldı. Bu açılan sabah 30 ildəki sabahlardan çox fərqlidir. Bəli, illərlə həsrətini çəkdiyimiz torpaqlarımıza qayıdış başlayır. Bugün hər bir Azərbaycan vətəndaşı məğrurdur, üzü ağ, alnı açıqdır. Tarixi torpaqlarımıza olan 30 illi həsrətimiz sona çatdı. Azərbaycan əskəri düşmən tapdağında olan torpağını, qanı, canı bahasına azad etdi. Bizə qələbə yaraşır. Qələbə xəbəri ilə səhərimizə başlayırıq Azərbaycan. Səhərləriniz aydın olsun. Prezident İlham Əliyev və Rusiya Federasiyasının prezidenti Vladimir Putin arasında video konferans olub. Konferansın sonunda tərəflər arasında bəyanat imzalanıb. Добрый вечер, уважаемый Ильхам Гердович. Добрый вечер, Владимир Владимирович. Мы сегодня с вами подписываем трехстороннее заявление президента Республики Азербайджан, премьер-министра Республики Армения и президента Российской Федерации. Я очень рассчитываю на то, что это решение, изложенное в нашем совместном заявлении, положит не только конец многолетнему противостоянию между Армении и Азербайджаном, не только положит конец кровопролитию на этой земле, но и создаст надежные механизмы контроля за теми договоренностями, которые мы зафиксировали сегодня в нашем заявлении. Но самое главное, создаст благоприятные условия для долгосрочной, на историческую перспективу обстановки для развитие отношений в регионе, прежде всего дружеских отношений между Азербайджанской республикой и Арменией, в интересах как азербайджанского, так и армянского народов. Благодарю вас.
Спасибо, уважаемый Владимир Владимирович. Со своей стороны хотел бы сказать, что я очень рад, что сегодня ставится точка в деле урегулирования многолетнего конфликта между Арменией и Азербайджаном, ставится конец оккупации азербайджанских земель и путем согласование важных позиций, которые заняло не один час и, в общем-то, не один день, мы вышли на то урегулирование, которое, я считаю, отвечает интересам народов и Азербайджана, и Армении, и стран региона. Должен сказать, что военно-политическое урегулирование конфликта, который мы сейчас видим, уверен, что приведет к долгосрочному миру, к согласию в нашем регионе, положит конец противостоянию и кровопролитию. Нагорно-Карабахский армяно-азербайджанский конфликт – один из самых длительных конфликтов в нашем регионе, на пространстве Евразии. И то, что он сегодня подходит к своему концу, является историческим событием. Историческим событием, в первую очередь, для народа Азербайджана, который освобождается от многолетней оккупации. Также это торжество норм и принципов международного права, имплементация резолюций Совета Безопасности ООН, которые оставались, к сожалению, на бумаге долгое время. Я хотел бы выразить вам, Владимир Владимирович, благодарность за активное участие в деле урегулирования и в предыдущие годы, и особенно в период горячей фазы конфликта. И то, что сегодня три руководителя стран подписывают этот документ, говорит об особой роли Российской Федерации в урегулировании этого конфликта и уверен, что роль Российской Федерации в дальнейшей деятельности в регионе, в том числе для преодоления последствий конфликта и нормализации отношений между Азербайджаном и Арменией, будет также весомой. Хотел бы также выразить благодарность сегодня президенту Турецкой Республики господину Раджеп Тайип Эрдогану за его активное участие в деле политического урегулирования конфликта. И одним из пунктов сегодняшнего заявления является совместная миротворческая миссия России и Турции. Тем самым мы создаем новый совершенно формат взаимодействия в регионе не только в рамках урегулирования конфликта, но и будущего развития. Потому что одним из пунктов является также разблокирование всех транспортных коммуникаций, что пойдет на пользу всем странам региона. Поэтому сегодня с чувством радости, с чувством гордости я подписываю этот документ и хотел бы поздравить весь азербайджанский народ с этим историческим событием. Спасибо. Я думаю, что, как и сказал, это действительно пойдет на пользу и во благо интересов как армянского, так и азербайджанского народа. Россия со своей стороны сделает все для того, чтобы все достигнутые в ходе переговоров между тремя сторонами позиции, заявления, которые мы подписываем сегодня, чтобы все они исполнялись. Благодарю вас. Спасибо, Владимир Владимирович. Перейдем к подписанию. Да. Благодарю вас, Михаил Геннадьевич. Спасибо большое, Владимир Владимирович. Желаю всего самого доброго всем людям, всем народам, которые проживают на этих территориях,
Хочу выразить надежду на то, что мы с вами сделали доброе дело и создали хорошие базовые условия для поступательного развития отношений между всеми странами этого региона во благо людей, которые проживают на этих территориях, во благо азербайджанского и армянского народа. Благодарю вас. Спасибо еще раз, Владимир Владимирович, благодарю вас за ваше личное участие и уверен, что то, что сегодня произошло, останется очень важным историческим днем в истории народов России, Азербайджана и Армении. Спасибо еще раз. Спасибо. Всего доброго. Video konferansdan sonra xalqa müraciət edən Prezident İlham Əliyev imzalanan bəyanatın bəndlərini açıqlayıb. Bəyanatın mətnini bir daha diqqətinizə çatdırırıq. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri və Rusiya Federasiyasının Prezidentinin bəyanatı. Biz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyan və Rusiya Federasiyasının Prezidenti Vladimir Putin aşağıdakıları bəyan edirik. 1. 10 noyabr 2020-ci il tarixində Moskva vaxtı ilə saat 00:00-dan etibarən Dağlı Qarabağ münaqişəsi zonasında Ateşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqələrdə qalacaqlar. 2. 20 noyabr 2020-ci il tarixinədək Ağdam rayonu Azərbaycan Respublikasına qaytarılır. 3. Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingenti yerləşdirilir. 4. Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazırki müddəanın tədbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır. 5. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliyinin artırılması məqsədi ilə atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. 6. Ermənistan Respublikası 15 noyabr 2020-ci il tarixinədək Azərbaycan Respublikasına Kəlbəcər rayonunu 1 dekabr 2020-ci il tarixinədək isə Laçın rayonunu qaytarır. Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək və bununla belə Şuşa şəhərinə toxunmayacaq Laçın dəhlizi 5 kilometr enliyində Rusiya sülh məramlı kontingentinin nəzarəti altına verilir. Tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da
həmin marşrutun mühafizəsi üçün Rusiya sülhməramlı kontingentinin gələcək yer dəyişməsi nəzərdə tutulur. Azərbaycan Respublikası Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. 7. Daxili məcburi köçkünlər və qaçqınlar Dağlı Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında geri qayıdır. 8. Hərbi əsirlər, gürovlar və digər saxlanılan şəxslərin, habelə cəsədlərin mübadiləsi həyata keçirilir. 9. Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri bərpa edilir. Ermənistan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maniyyəsiz hərəkətinin təşkili məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarəti Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinin orqanları həyata keçirir. Tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin ediləcəkdir. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri, Rusiya Federasiyasının Prezidenti. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, bu bəyanatın tarixi əhəmiyyəti vardır. Bildirməliyəm ki, bu bəyanat video konferans şəklində imzalanmışdır və ilkin mərhələdə 3 ölkənin başçısı bu video konferans vasitəsilə bəyanatı imzalamalıydılar. Ancaq son anda Ermənistan başnaziri bundan imtina edib. Bu müəyyən dərəcədə başa düşüləndir. Çünki faktiki olaraq bu bəyanat Ermənistanın hərbi kapitulyasiyası deməkdir. Ona görə bu bəyanatı video konferans formatında Rusiya prezidenti və mən imzalamışıq və bundan sonra bax bu bəyanat rus dilində tərtib edilibdir. Mənim burada imzam var. Rusiya səfirinə bu imzalamadan sonra bu sənəd təqdim edilib və Rusiya və Ermənistan dövlət hökumət başçıları bu sənədi imzalayacaqlar. Azərbaycan tarixi günlər yaşayır. Elə bu tarixi bəyanatın bəndləri haqqında da bugünkü efirimizdə əlbəttə qonaqlarımız olacaq və onlarla da bu barədə söhbətimiz olacaq. Amma qısa fasilədən sonra nisə qısa fasiləyə ayrılırıq sizlə. Biz davam edirik. Ermənistanın Dağlıq Qarabağ münaqişəsində təslim olmasını təsdiqləyən üç tərəfli bəyanatda Kəlbəcər, Ağdam və Laçının bu ayın sonuna qədər Azərbaycana qaytarılacağı qeyd olunur. Bu münasibətlə Prezident İlham Əliyev həmin rayonların sakinlərini təbrik edib. Bu bəyanatın imzalanmasında noyabrın 9-da dövlət bayrağı günündə bizim növbəti şanlı hərbi qələbəmiz olub bunun səbəbi. Çünki noyabrın 9-da 72 yaşayış məntəqəsini Azərbaycan ordusu işğalçılardan azad edib. Şuşanın azad edilməsi, noyabrın 9-da 72 yaşayış məntəqəsinin azad edilməsi
Ve sentyabrın 27'sinden bugüne kadar 300'e yakın yaşayış mentegesinin azad edilmesi Ermenistan ordusunun belini kırdı. Ve mecbur olup Paşinyan bu beyanata öz imzasını atır. Ama çok miskin, çok acınacaklı durumda. Ben ise büyük feharet ve sevinç hissiyle bu beyanata öz imzamı atmışam. Çünkü bu beyanat uzun iller devam eden işgala son koyur. Bu beyanat imkan verir ki diğer hala da işgal altında olan rayonlarımızı Ağdam, Laçin, Kəlbəcər rayonlarını qan tökülmədən biz qaytaraq və qısa bir müddət qoyulur. Bu ayın sonuna qədər bu rayonlar bizə qaytarılır. Bu böyük xoşbəxtlikdir. Mən fürsətdən istifadə edərək Ağdam, Laçin, Kəlbəcər rayonlarının sakinlərini bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bu üç tərəfli bəyanat haqqında studiyamızın qonağı millət vəkili Aydın Məlim Mirzazadə ilə danışacaq. Aydın Məlim, səhərləriniz hər zaman belə gözəl açılsın. Sabahınız təbrik edirik. Xoş gördük sizi. Hər günümüz qələbə sevinci ilə üzümüz gülərək açılsın. Bu tarixi bir gündür. Mən hesab edirəm ki, bugün bütün Azərbaycan sevinç içərisindədir. Biz bu günü 30 il gözləyirdik və biz bu günə nail olduq. Gəlin bu bəyanat haqqında, bəndləri haqqında danışaq. Sizin fikrinizi, şərhinizi eşitmək istərdim. Cənab Prezident gecə çıxışında bir daha vurguladı ki, biz yeni bir reallıq yaratdıq, yeni bir situasiya yaratdıq. Bəli. 27 sentyabr bu ilə qədər elə bir vəziyyət yaranmışdı ki, problemin həllini ATƏT-in Minsk qrupunu öz üzərinə götürmüşdü, amma problem həll edilmirdi. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi, beynəlxalq təşkilatlarının çox sayılı qətnamələr qərarları, bunlar hamısı kağız üzərində qalmışdı və bu axardan gedərdisə, bu 10 illiklərlə problem həll edilməmiş qalardı və həmişə Azərbaycana bildirirdilər ki, problemin hərbi yolla həlli yoxdur. Amma Azərbaycan sübut etdi ki, bunun həlli var və qısa bir zamanda var. Əgər bizim 20% torpağımızı Ermənistan 4 il ərzində işğal etmişdirsə, cəmisi 40 neçə gün ərzində Azərbaycanın işğal altında olan torpaqlarının böyük əksəriyyəti işğaldan azad edildi. Özü də bunu Azərbaycan heç kəsin dəstəyi olmadan etdi. Az sayda kiçik dövlətlər, ərazicə kiçik dövlətlər olur ki, onlar özləri öz böyük problemlərini həll edir. Azərbaycan bunu edə bildi. Bu bir məqam. İkincisi, Azərbaycan cəmiyyətində olan milli birlik, cənab prezidentin siyasi kursunun cəmiyyət tərəfindən bir mənalı, hətta dünənə qədər onun qatı müxalifətdə olan qüvvələr tərəfindən belə dəstəklənməsi ona gətirir, çıxartdı ki, cəbhədə Azərbaycan ordusu bir-birinin ardınca böyük səfərlər qazanmağa başladı. Ermənistan isə əksinə böyük uğursuzluğa döçər olurdu. İşğal altında olan torpaqları işğaldan azad etməyə məcbur olurdu. Ən əsası isə cəmiyyətində bir parçalanma yarandı, resurslarını itirdi, hərbi texnikasını demək olar ki, itirdi və gələcək hər hansı bir perspektivi qalmır. Azərbaycana çox sayda digər dövlətlər tərəfindən atəşkəs parasına müraciət olurdu. Amma Ermənistan bu atəşkəsini pozurdu. Çünki ortada Ermənistan tərəfindən işğaldan qoşunlarını çıxarmaq öhdəliyi yox idi. Və Rusiya tərəfi müraciətinə və ciddi müzakirələrdən sonra Ermənistan öz məğlubiyyətini etiraf etdi və Ermənistan baş naziri Nikol Paşinyanın gecə xalqa müraciətində bildirdi ki, mənim üçün çətin idi, ağır idi, amma mən buna getdim. Çünki yaranmış vəziyyət və işin içində olan adamların mövqeyi, işin içərisində isə ordusudur, işin içərisində onun hökumət üzvləridir və onun özüdür. Bunu imzalamağa məcbur etdi. Və imzalanmış sənəd
Ermənistanın daha üç rayondan qoşunlarının çıxarılmasını, sülh məramlılarının yerləşdirilməsini, Azərbaycanın məcburi köçkünlərinin öz dədəbaba torpaqlarına qayıtmasını ihtiva edir. Adım Əli, bəyanatın digər bəndlər haqqında da danışacaq. Siz Ermənistanda hal-hazırda mövcud vəziyyətdən danışdınız və biz elə bu məqama toxunaq ki, Ermənistanın Dağlıq Qarabağ münaqişəsində təslim olmasını təsdiqləyən bəyanatdan sonra Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciət edib. Dövlət başçısı çıxışında Ermənistanın baş naziri Nikol Paşinyana da səslənib və ölkə rəhbəri Paşinyana səslənərək nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayılara, əks edirdin. Nə oldu bəs status? Cəhənnəmə getdi status. Görba gör oldu. Yoxdur status və olmayacaq. Nə qədər ki mən prezidentəm. Olmayacaq deyib. Bir məsələni də mən bildirmək istəyirəm. Əziz xalqıma çatdırmaq istəyirəm. Yəqin ki, siz fikir vermişsiniz ki, bu bəyanatda Dağlıq Qarabağın status haqqında bir kəlmə də yoxdur. Yoxdur. Bəs hanı Ermənistan tərəfinin tələbləri ki, Dağlıq Qarabağa müstəqillik verilməlidir? Bəs mən onlara muxtariyyət təklif edəndə buna razı olmadılar. Dedilər ki, yox, bu müstəqil dövlətdir, dırnaq arası. Uzun illər bunlar müstəqil dövlət kimi yaşayır və onlar Azərbaycandan müstəqillik almalıdırlar. Bir kəlmə də yoxdur. Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan? Deyəsən, bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayıla. Rəqs eləyirdin. Nə oldu bəs status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Nə qədər ki, mən prezidentəm, olmayacaq. Ona görə bu sənədin çox böyük mənası var. Əminəm ki, Azərbaycan xalqı bu sənədə böyük diqqət göstərərək, dəqiq, yəni böyük diqqətlə oxuyacaq və görəcək ki, nə qədər böyük bir siyasi qələbə qazanmışıq. Və bu siyasi qələbənin qazanılmasında hərbi qələbəmiz müstəsna rol oynayır. Paşinyanın vəziyyəti indi yaxşı deyil, elə cəhənnəmli günlər yaşayır, belə deyək. Xalq ondan istefa tələb edir. Biz artıq görüntülərdə də görürük, millət hamısı çöldədir. Nə fikirləşirsiniz bu arada, Aydın müəllim, nə deyə bilərsiniz? İş burasındadır ki, Paşinyanın siyasəti Ermənistana hər hansı bir yenilik, hər hansı bir uğur gətirə bilmədi. Əvvəlkilər də gətirə bilmədi. İş burasındadır ki, Kaçaryanın da, Sarkisyanın da, Paşinyanın da siyasəti Ermənistan torpaqları, üzr istəyirəm, Azərbaycan torpaqlarının işğalda qalmasını özündə nəzərdə tuturdu. Və bu siyasət heç zaman uğur gətirə bilməz. Başqa dövlətin torpağını tutmaq, başqa qonşu dövlətlərlə, Azərbaycandan başqa Türkiyəyə torpaq iddiası var, Gürcüstana torpaq iddiası var. Bu heç vaxtı uğur gətirə bilməzdi. Siz yəqin ki, bugünlər hər birimiz işğaldan azad olunan şəhər və kəndlərdə video görüntülərə baxdıq. Bir dənə salamat bina yoxdur. Əgər bu torpağı tuturdusa, bu torpaqdan istifadə etmirdisə, onu nəyə saxlayırdı? Və Paşinyanın bugünkü vəziyyəti hesab edirəm ki, Ermənistan siyasətinin, Ermənistan milli ideologiyasının iflasının görüntüsüdür. Və hakimiyyətə yeni Paşinyanlar gələ bilər və yeni vədlər verə bilərlər. Nə qədər ki, onlar qonşu dövlətlərlə mehriban qonşuluq siyasətində yaşamağı elan etməyəcəklər, həmişə vaxtaşırı cəmiyyətdə belə qarşı durma olacaq, parlament binası tutulacaq, hakimiyyətlər dəyişəcək. Baxın, nə vəziyyətdədir. Elə belə də olmalıdır. Bunlar normal dövlət qurmaq əvəzinə, bunlar inkişaf modeli seçmək əvəzinə, bunlar qonşu dövlətin torpağını tuturlar. Tutulan yerdən evlərin qapı pəncərəsi sökülür, qəbir daşları sökülür, məhəccərlər sökülür. Bununla inkişaf mı olar? Bununla çörək mi qazanmaq olar? Və bunlarda nə mədəniyyət var, bunlarda nə belə deyək, sivillik var. Bakının mərkəzi yalanlarına inanırlar. Ermənistanda Azərbaycanın rəsmi olaraq bəyan etdiyi bu xəbərlərə Ermənistanda belə bir fikir var idi ki, yox,
Azərbaycan öz əhalisini sakitləşdirmək üçün vurğuluyurdular ki, o rəsmi xəbərlərə də inanmayın Azərbaycanda və göz önündə. Hər şey Azərbaycan hər zaman haqqı deyib və olduğu kimi danışıb, hər şey göz önündədir. Biz layiq olan qələbəmizi qazandıq. Ermənistandakı vəziyyət də az öncə dediyim kimi göz önündədir. Yəni şəkildə biz görürük. Azərbaycanın siyasəti, Azərbaycanın müasir dövlət qurmaq təcrübəsi bugünkü güclü, nüfuzlu, öz problemini özü həll edən, torpağını işğaldan azad edən bir dövlət yaratdı. Ermənistan işğalçılıq siyasətinə yaratdı. Budur telekanallarda görüntülər. Budur onların nəticəsi. 30 il ərzində əhalisi 50%-ə qədər azaldı. Bütün layihələrdən kənarda qaldı. Ermənistanda bir normal bir həyat yoxdur. Və Dağlıq Qarabağ problemi bir ağır yük idi ki, onun boynundan sılmışdı. Düzdür, hələ də ağır yükdür. Çünki qoşunları çıxardır və eyni zamanda Dağlıq Qarabağdan işğal olmuş, sonra da qanunsuz yerləşdirən insanlar Ermənistana köçür və bu insanların sosial problemini Ermənistan hakimiyyəti həll etməlidir. Həll edə biləcəkmi? Alınacaqmı? Yəni Ermənistan özü özünü böyük problemlər içərisinə saldı. Ümumiyyətlə Aydın müəllim, bundan sonra onların müqəddəratı necə olacaq? Yəni bu necə onlar dirçələcəklər? Onsuz da onlar yəni heç nəyə olmayan bir ölkədir. Bundan sonra onları nə gözləyir? Hər şey onların bundan sonrakı seçimindən, bundan sonrakı seçəcəyi yoldan asılıdır. Onlar yuxudan ayrılmalıdırlar. Onlar qüsurlu ilk növbədə özlərinə problem yaradan milli ideologiyalarından imtina etməlidirlər. Hmm. Bu ideologiya ilə onlar heç vaxt inkişaf edə bilməz. Azərbaycan öz torpağına sahibdir. Azərbaycan öz hər qarış torpağında suveren hüquqlarını həyata keçirir. Və cənab prezident bildirir. Nə qədər ki, mən prezidentəm, hər hansı bir statusdan söhbət edə bilməz. Və Azərbaycan öz vətəndaşlarına, milliyyətindən asılı olmayır, bütün vətəndaşlarına yüksək həyat tərzi verib və daha da gücləndirir. Və cənab prezident bildirdi, işğaldan azad olunan torpaqlarımızda infrastruktur yeniləcək, yeni evlər tikiləcək, yeni müəssisələr yaradılacaq, insanlar işlə təmin olunacaq. Və dünən telekanalların birinə verdiyi müsahibədə bildirdi, bizdə əmək haqqı oradakından yüksəkdir, bizdə pensiyalar ondan yüksəkdir və nəzərə alsaq ki, müharibə bizdə hətta şəraiti, əhval ruhiyyə əlbəttə oradakından yüksəkdir. Müharibə şəraiti fondaki bizi məcbur edirdi müəyyən xərclər çəkməyə. Amma bundan sonra onlar olmayacaq. O ki, qaldı əhval ruhiyyəncə, mən sizinlə razıyam. Çətinliyə baxmayaraq, ağırlığa baxmayaraq, Azərbaycan xalqında bir milli birlik, milli Şahlar, ruh, beyşlər, torpaq sevgisi. Ermənistanda gəncləri zorla göndərirlər cəbhə xəttinə. Azərbaycanda isə mənə inanırsınız gündə nə qədər gənc oğlan zəng gəlir ki, səfərbər şöbəsinə könüllü kimi yazılmışam məni cəbhəyə göndərmirlər. Əlbəttə bu Azərbaycan xalqının, Azərbaycan gəncliyinin sevgisini, vətən sevgisini göstərir. Bu gecə Azərbaycan yatmadı. Bu gecə Azərbaycan öz qələbəsini, bu gözlədiyimiz günü qeyd elədi. Aydın müəllim, etiraz etməsəz bir an görüntülərə baxaq.
Hadi müəllim, Azərbaycan xalqına sevinmək, qələbələr çox gözəl yaraşır. Bəzən sual edirdilər xaricdə ki, Azərbaycan bu qədər gücü hardan aldı? Azərbaycan bu gücü Azərbaycan xalqından aldı. O nəvəsi ilə oynayan nurani aqsaqqal kişidən aldı. O gənclərimizdən əlində Azərbaycan bayrağını tutub küçələrə çıxan gənclərimizdən, xalqımızdan aldı. Və hesab edirəm ki, Azərbaycan xalqı öz qətiyyətini göstərdi. Azərbaycan xalqı tarixinə, torpağına, mədəniyyətinə sahib çıxmağı bacardığını sübut etdi. Dünya bunu qəbul etməlidir. Dostlarımız bunu qəbul edir, düşmənlərimiz isə bunu qəbul etməlidir. İlk növbədə Ermənistan bunu qəbul etdi. Prezidentimizin siyasəti ilə, qətiyyəti ilə, düşüncəsi ilə, düzgün yolu ilə Ermənistanı bunu qəbul etməyə Azərbaycan məcbur etdi, vadar etdi. Ermənistanın içərisində problem var. Bu onların problemidir. Vaxtında düzgün lider seçəydilər, vaxtında düzgün yol seçəydilər. Qonşu dövlətlərlə mehriban qonşuluğa əsas götürəydilər. Öz problemləri də. Azərbaycan söz torpağına sahibdir, tarixinə sahibdir və bizim gücümüz bax bu insanlardadır. Eşq olsun Azərbaycan xalqına, eşq olsun liderimiz, cənab prezidentimizə. Bəli, hər zaman belə sevinək, Azərbaycana qələbə, zəfər yaraşır. Tamam. Bizim həm də ki, siyasi iradəmiz Azərbaycanda həm siyasətdə, həm mədəniyyətdə, həm incəsənətdə, digər, ümumiyyətlə, hər bir sahədə biz bir nümunəyik. Bütün dünyaya, bütün dünya xalqlarına və bu görüntülərə baxdıqca, bəlkə də jurnalistlərin də, bəlkə deyil, az öncə siz də vurguladınız ki, insan bu sevinci bilmir hansı cümlə ilə, hansı ifadə ilə səsləndirsin ki, tam olaraq öz əhvalını ifadə edə bilsin. 30 illik həsrətdir, yəni bu insanların 30 ildə içində saxladıqları o sevincdir. Biz bunu illərdir gözləyirdik ki, Qarabağ alınsın, Qarabağ alınsın. Və evimizə bugün qayıdaq, Nigar. Bugün biz evimizə qayıdırıq, öz torpaqlarımıza qayıdırıq, əziz izləyicilər. Məsələ, bunun sevinci həm də özünü musiqilərdə tərənnüm edir. Hal-hazırda bu əhvalla Kamil Cəfərov sizə qələbə uvqatı yaşadacaq. ATV Səhərdə canlı yayımız.
Güneşe deyin çıksın. Sabahın nuru bak o gün bugündü. Bəli, o gün bugündü. Salamlayıram sizleri, bizim dəyərli televiziya tamaşaçılarımızı. Mən hər kəsi ürəkdən təbrik edirəm. Əsl bayram bugündü. Vallahi inan ki sevinçdən inan ki danışa da bilmirəm. Bilirəm ki, istəyirəm elə musiqi ilə belə deyim təbrikimi etdim. Xalqımızı təbrik edirəm. Gözümüz aydın olsun. Bugün çox gözəl gündür. Minnətdarıq Kamil, gözləriniz aydın. Aydınlarım, sizə təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq sizə. Bir daha sizə təbrik edirik. Sağ olun. Əziz izləyicilərimiz, hal-hazırda ATV Səhərdə qısa bir fasilə var. Səhəriniz xeyirli olsun, əziz tamaşaçılarımız. ATV Səhəri izləyirsiniz hal-hazırda. Hər birimiz sevincliyik. Onlardan biri də efirimizin qonağı, əməkdar mədəniyyət işçisi Aşıq Samirə, sənətinin aşıq olan Aşıq Samirə. Samirə xanım, xoş gəlmişsiniz. Səfa gətirmişsiniz, gözləriniz aydın. Sabahımız xeyirli olsun, gözümüz aydın olsun. Necə ki, gözümüz elə aydın oldu, sabahımız da xeyirli oldu. Hamımızın bayram mübarək olsun. İllərlə, illərlə gözlədiyimiz bu günümüzə çox şükür. Şükürlər olsun. Çox şükür bu qələbəmizə və gecədən hamı oyaqdı bilirəm. Hər kəs böyükdən balacaya, balacadan böyük, hər kəs oyaqdı. Və bu sevincimiz bizimlə hələ çox yaşayacaq, bir ömür boyu yaşayacaq. Çünki bizim həm torpaqlarımız azad oldu, bu bir məsələ. Bir də bizim illərlə o gözlədiyimiz qisas var idi ki, o qisasımız alındı nəhayət. Nəhayət o ağlar gözlərimiz bugün güldü. Nəhayət ki, bizim babalarımızın, nənələrimizin vəsiyyəti yerinə yetirildi bugün. Onların, bugün şəhid analarının qarşısında baş əyirəm. Bugün şəhidlərimizin qanı bahasına biz bu sevinci yaşayırıq. Əskərlərimizin qarşısında baş əyirəm milli ordumuzun. Onlar canını bugün fəda elədilər. Əlbəttə ki, hamımızın təşəkkürü Ali Baş Komandanımızadır. Və bütün xalqımız da onun yanında birləşərək bugün bu qələbəni qeyd edirik, təşəkkür edirik cənab Ali Baş Komandanımıza ki, bütün xalqımızı, bütün dünya azərbaycanlılarına bu şanlı tarixi yaşamağı nəsib elədi. Çox sağ olsun. Bəli, bizə qələbələr yaraşır və siz də yaradıcılığınızda arzu edirsiniz ki, növbəti qələbə mahnılarının, kliplərinin o gözəl layihələri, məsələ Qarabağdır. Elə mənim Qarabağdır. Klipim Ardı Qarabağdaydı, sonluğu elə bitmişdi və artıq inşallah ki, bu yaxın günlərdə Qarabağımızın yeni görüntüləri ilə klipimizi biz oranın cənnətə çevirəcəyik. Bəli, əlbəttə ki. Bu barədə danışacaq. Bəli, amma hazırda istəyirəm ki, Prezident İlham Əliyevin Twitter səhifəsində paylaşdığı tweetləri təqdim edim. Əldə etdiyimiz qələbələr məcbur etdi ki, Ermənistan tərəfi Ağdam, Laçın və Kəlbəcəri siyasi yolla qaytarsın. Bu bəyanat tarixi əhəmiyyət kəsb edir. Bu bəyanat Ermənistanın kapitulyasiyası deməkdir. Bu bəyanat uzun illər davam edən işğala son qoyur. Bu bəyanat bizim şanlı qəlbəmizdir. Bugün tarixi gündür. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə son qoyulur. Bəli, yaşasın Azərbaycan, yaşasın Azərbaycanın müzəffər ordusu deyirik və bu çox gözəl qələbə sevincidir və bu sevinci bundan sonra düşünürəm ki, siz elə yüzlərlə əsərlər yaradacaqsınız. Valla, bu qədər sevinç ki, bizdə var. Yüzlərlə, minlərlə, doğrudan da bugün hamının elə bir maraqlı, sadə vətəndaşların, balaca uşaqların dilindən elə şüarlar çıxır ki, bu dəqiqə. Onlar özü bugün bir dastana, bir nəğməyə çevriləcək. Biz bilirik ki, siz həm də təbriklərinizi sazlı sözlü ifadə etmək istəyirsiniz. Amma biz hazırda xəbərlərin studiyasına bağlanırıq. Daha sonra Samirə xanımın o xoş avazını burada eşidəcəyik. Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycandır. Duysun dünya, duysun ağa.
işidir ve biz zəfər çalacağız. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Azərbaycan bayrağı kimi hər zaman bu şuar da zirvələrdə əbəd olaraq qalacaq və Qarabağ Azərbaycandır dedik. Sizin ifanızla çox gözəl sevilən ifalardan biridir. Təşəkkür edirik sizə Samirə xanım. Çox sağ olun. Biz də təşəkkür. İnşallah Qarabağ torpaqlarından canlı yayımlara çıxaq. İnşallah. Bu nəğmələri o torpaqlarda səsləndirək. Az qaldı. Az qaldı. Bayramımız mübarək olsun. Bayramlarımız, xoş günümüz mübarək. Təşəkkürümüzü bildiririk sizə. Əziz izləyicilərimiz, Samirə xanım əlbəttə digər dəvətlər də var, qonşu kanallar da onu dəvət edir, amma biz ona təşəkkür edirik ki, ilk olaraq gəldi öz bayram, qələbə sevincin məsələ ATV səhərdə bizdən bölüşdü. Və biz davam edirik, Prezident İlham Əliyevin çıxışında olan bir hissəni diqqətinizə çatdırmaq istəyirik. Digər önəmli məsələ xüsusilə qeyd etmək istəyirəm ki, Naxçıvan Muxtar Respublikasının Azərbaycanın əsas hissəsi ilə əlaqəsi bu sənəddə təsbit edilir. Bunu Ali Baş Komandan İlham Əliyev xalqa müraciətində deyib. Digər önəmli məsələ, xüsusilə qeyd etmək istəyirəm ki, Naxçıvan Muxtar Respublikasının Azərbaycanın əsas hissəsi ilə əlaqəsi bu sənəddə təsbit edilir. Həm bütün kommunikasiyaların, yolların deməli, açılması, eyni zamanda burada göstərilir ki, yeni nəqliyyat, kommunikasiya, infrastrukturu yaradıla bilər və yaradılmalıdır və biz bunu əlbəttə ki çox dəstəkləmişik və deyə bilərəm ki mənim təkidimlə bu bənd bu bəyanata salındı çünki birbaşa Dağlı Qarabağ Ermənistan-Azərbaycan münaqişəsi ilə bu bəndin əlaqəsi yoxdur ancaq mənim təkidli tələblərim şadam ki qəbul olundu və beləliklə Naxçıvan Muxtar Respublikasını Azərbaycanla, Azərbaycanın əsas hissəsi ilə, quru yollarla deməli, birləşdirmə istiqamətində tarixi addım atıldı. Çünki mənfur düşmən 90-cı illərin əvvəllərində və ondan da bir qədər əvvəl Naxçıvanı faktiki olaraq mühasirəyə almışdır. Bütün kommunikasiya xətləri kəsildi, çünki o vaxt Azərbaycanın əsas hissəsindən ora enerji resursları ötürülürdü və faktiki olaraq Naxçıvan Muxtar Respublikası çox ağır vəziyyətdə qalmışdı və eyni zamanda Ermənistan ərazisindən ora hücumlar da edilirdi. Dəfələrlə demişəm, məhz Ulu Öndər Heydər Əliyevin cəsarəti və fəaliyyəti nəticəsində Naxçıvan işğal altına düşmədi. Erməni vandallarının belə planları da var idi. Ona görə bu bəndi xüsusilə qeyd etmək istərdim və əziz Naxçıvanları da bu hadisə münasibəti ilə
təbrik etmək istərdim və bildirməliyəm ki, Naxçıvanlar da 2-ci Qarabağ müharibəsində bütün digər bölgələrdən olan vətəndaşlar kimi fəal iştirak ediblər. İndi müharibə başa çatır, bəzi bugünə qədər açıqlanmayan məsələlər də üzə çıxacaq və hər kəs biləcək ki, bütün başqa bölgələrdən olan xərbçilərlə bərabər Naxçıvanlar da böyük qəhrəmanlıq göstəriblər və torpaqlarımızın azad edilməsi işində fədakarlıq göstəriblər, şəhidlər veriblər. Bəyanatın 5-ci bəndində yazılıb. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsində nəzarətin səmərəliyinin artırılması məqsədi ilə Atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. Mən deyə bilərəm ki, bu mərkəzdə Rusiya və Türkiyə hərbiçiləri fəaliyyət göstərəcək. Beləliklə, Türkiyə rəsmi qaydada bu münaqişənin gələcək həlli və Atəşkəsə nəzarət etmək işində rol oynayacaq. Bəyanatın 5-ci bəndində yazılır. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliyinin artırılması məqsədi ilə Atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. Və mən deyə bilərəm ki, bu mərkəzdə Rusiya və Türkiyə hərbiçiləri fəaliyyət göstərəcək. Beləliklə, Türkiyə rəsmi qaydada bu münaqişənin gələcək həlli işində və atəşkəsə nəzarət etmə işində rol oynayacaqdır. Və mən video konferans formatında imzalama mərasimindəki çıxışımda həm Türkiyə prezidenti əziz qardaşım Rəcəb Tayyip Ərdoğanın, həm Rusiya prezidenti Vladimir Putin'in səylərini yüksək qiymətləndirdim. Çünki onlar doğrudan da bu 44-45 gün ərzində böyük səylər göstərmişlər ki, məsələ sülh yoluyla həll olunsun və eyni zamanda mən çox şadam ki, artıq münaqişənin dayandırılmasında bu iki lider öz müsbət rolunu oynayıb və hesab edirəm ki, bu eyni zamanda bölgədə gələcək əməkdaşlıq formatını da böyük dərəcədə müəyyən edir. Çünki Türkiyə ilə Rusiya arasındakı əlaqələr bugün hesab edirəm ki, tarixə baxsaq ən yüksək səviyyədədir. Hər iki ölkə bizim üçün dost, qonşu ölkədir və beləliklə hesab edirəm ki, gələcəkdə bu əməkdaşlıq formatı daha da çox şaxəli ola bilər. Əlbəttə ki, bu bəyanatın hər bəndi Azərbaycan üçün çox önəmlidir və hər biri bizim xeyrimizədir və elə bu da qələbə ovqatımızı birə beş yüksəldir, var olsun Azərbaycan, bizə hər zaman sevinmək və qələbə ovqatı yaraşır. Qələbəli ATV Səhər qısa fasilədən sonra davam edəcək. Başında güller açar, yüreklere gurur saçar. Bu dünyaya ışık saçar, bu dünyaya nur parlayan güzel vatan Azerbaycan. Bol çöreğin nimetin var, eğilmeyen kudretin var. Tükenmeyen servetin var, dağlar kimi mağrur dayan. Sevən xoşbəxt olan ilham kimi rəhbərin var hər bir kəsə arxalan gözəl vətən Azərbaycan
qeyrətiyle, ulu öndər qüdrətiyle. Bir karallı qüvvətiyle, yad əllərdən azad olan gözəl vətən Azərbaycan. Heydər yolu haq yoludur, xalqlara dayaq yoludur. Ululardan oludur, unudulmaz inan bir an, gözəl vətən Azərbaycan. Ululardan oludur, unudulmaz inan bir an, gözəl vətən Azərbaycan. Azərbaycan, Azərbaycan, gözəl vətən Azərbaycan. Nə çiçəyin gülün solar, səni sevən xoşbəxt olar. İlham kimi rəhbərin var, hər bir kəsə arxa olan. Nə çiçəyin gülün solar, səni sevən xoşbəxt olar. İlham kimi hər bir kəsə arxa olan gözəl vətən Azərbaycan, gözəl vətən Azərbaycan, gözəl vətən Azərbaycan, gözəl vətən Azərbaycanın əməkdar artisti Akşin Abdullayev. Akşin, xoş gördük. Xoş gördük. Mən də sizi təbrik edirəm, xalqımızı təbrik edirəm. Yəqin ki, hamımız yatmamışıq bütün gecəni, çünki qələbə xəbəri ilə ürəyimiz döyünüb. Ali Baş Komandanımıza təşəkkürümüzü bildirir ki, bu sevinci, bu xoşbəxtliyi bizə yaşadıb və yaşasın Azərbaycanımızın müzəffər, rəşadətli ordusu. Onların sayəsində, şəhidlərimizin sayəsində, xalqımızın sayəsində, Ali Baş Komandanımızın sayəsində bu günlər bizə doğma olan torpaqlarımıza qovuşdu. Təşəkkürümüzü bildiririk. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Çox sağ olun. Hər sabahımız qələbəyə açılsın. Hər sabahımız işıqlı sabaha açılsın. Çox sağ olun. Amin. Çox sağ olun. Və belə qələbə əhval-ruhiyyəli də musiqiləri Akşin kimi dəyərli gənc həm də ki sənətkarların ifasında eşidək. Əziz izləyicilərimiz, ATV Səhəri izləyirsiniz. Elə sənətkar demişkən çox dəyərli bir sənətkarımız və publisistimiz efirimizin qonağıdır. Azərbaycanın əməkdar artisti Teymur müəllim bizlə birlikdədir. Xoş gördük Teymur müəllim, xoş gəlmişsiniz və Valeh Mirzə, publisist, Azərbaycan jurnalistikasına bu sahədə illərdir öz cəbhəsində layiqli şəkildə vuruşan ziyalılarımızdan biridir. Xoş gəldiniz, səfa gətirdiniz. Sağ olun. Xoş gününüz mübarək. Təbrik edirik sizi. Sağ olun. Qələbəniz mübarəkdir. Buyurun, eşidək sizin fikirlərinizi. Vallahi sevincimizin həddi hüddü yoxdur. Neçə illərdir ki, dərd gələndə batmanla gəlir. Dərdi də filə, dağa da yükləsən götürə bilməzdi. İndi Allah şükürlər olsun, son günlər sevinç payları bir-birinə əvəz eləyir. Yəni, bir sevincimizi həzm eləməmiş, o biri qələbə sevincinə sevinirik. Mən də xalqımızı, cəmatımızı təbrik edirəm. Sağ olsun, Ali Baş Komandanımız, əskərlərimiz, həkimlərimiz, nə bilim, bu işdə qələbəmizdə xidməti olan insanların hamısına çox sağ ol deyirik. Allah hamısından razı olsun. Mən də Şuşa teatrının aktyoru kimi, bir Şuşa sakini kimi, bir Şuşalı kimi, Qarabağlı kimi, təbii ki, Şuşamızın alınmağına o qədər sevinmişəm ki, yəni növbəti teatr mövsümü fikirləşəndə ki, uzun illərdən sonra Şuşada açacaq. Bundan böyük sevinc ola bilməz. Günüzlər inşaat işlərini işləyəcək, qolumuzu çırmalıyıb, axşamlar konsertlər, tamaşalar göstərəcək. Sözünüzə görə sizi Azərbaycan tamaşaçısı komediya janrının daha çox ifaları ilə, yəni o obrazları yaratmışsınız komediya janrında, amma teatr sahəsində olanlar bilir. Mən özüm də sizin obrazınızı görmüşəm. Elə Şuşa teatrında Qarabağ münaqişəsindən bəhs edən əsərdə oynamışsınız. Orada dram janrında, elə Qarabağda, ermənilərin 90-cı illərdə
əl yalan insanlara qarşı, azərbaycanlılara qarşı törətdiyi evet. zülmdə olan bir səhnəciklər var. Və sizi o obrazınızı görəndə tamaşaçılar hönkür-hönkür ağlayırdılar. Düşünürəm artıq o ssenarilər dəyişib hər birində bir qələbə olacaq. Yox, məsələn onda ki biz o yaddaşı yaşatdıq. O balalarımızın yadına çıxmasın deyə ki onlar Qarabağlıdırlar. Qarabağ bizimdir. Azərbaycan bir tərkib hissəsi kimi Qarabağ Azərbaycandını sənət adamları bu 30 illər 30 il ərzində qoymadı. Tamaşaçının, uşaqların, Şuşanı görməyən, Qarabağı görməyən nəslin yadından çıxmağa onlar vətəndir deyib yapışdılar ondan. Bu gün də biz o bağça uşaqlarının üçün də tamaşa göstəririk. Birinci sinif uşaqlar Bəli. Üçün də kompozisiyalarımız olurdu. Yəni bax bu gün o birinci sinifdə biz qarşısında çıxış elədiyimiz uşaqlar bu gün Şuşanı alırlar, Şuşanı alıblar. Yəni görünür zəhmətimiz sədər getməyib. Belə Emre xanımın Ağ Qayıq, ondan sonra Əsgər Papağı əsərlərinin tamaşaçısı, sonra sizin sözün qüvvəti, Hüseyin Bala Mirələmovun güllələnmiş heykəllərin fəryadı, Üzeyir bəyin, Bülbülün Natavanın ki güllələnmiş heykəllərin əktabən əsər yazılmışdı. Biz o əsərlərdə ürək dolusu dərdimizi danışırdıq və görünür ondan da elə tamaşaçılarımız bəhrələnirmiş. Valeh Mirzə, studiyamızda qələm sahibi olan qonaqlarımızdan biridir. Valeh müəllim, deyirlər ki, Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan olmaz. Bu fikrin ardını istərik həm sevinclə, həm də ki, bundan sonra elə Temur müəllim vurguladı, gələcək nəsillərdə biz hər zaman öyrətmişik, hər zaman qoymamışıq o yaddaşını dolsun. Bu şəkildə gələcək nəsillərə necə ötürək bundan sonra həm qələbəmizi, həm də ki, o keçməkeşli günlərimizi fikirlərinizi eşidək. 7 rayonumuz həbsdə idi, düşmənlərimizin həbsində idi. Hər biri alınanda sanki mənə nə vaxtsa vurulan 7 yaranın biri sağalırdı. Şuşa alınan günü isə bütövlükdə sağaldım. Dünənki gecə bizim tarixi bir gecəmiz oldu. Mən də xalqımızı ürəkdən təbrik edirəm. Yaşasın həqiqətən. Bütün tam səmimiyyətimlə deyirəm. Azərbaycan prezidenti, Ali Baş komandamız, İlham Əliyev böyük dövlət xadimi, siyasi xadim kimi dünya siyasi arenasında özünə məxsus yer tutmuşdu. Bugün isə o böyük, əvəz olunmaz bir sərkərdə statusu da qazandı. Artıq Azərbaycan əgər əvvəllər böyük bir məkanda, səmada bir ulduza bənzəyirdisə, indi günəş kimi parlayır. Bizim prezidentimizin, İlham Əliyevin, Ali Baş komandanımızın, Azərbaycan ordusunun, oğullarımızın, şəhid balalarımızın sayəsində Şuşa həmişə tarixi şəxsiyyətlər dünyaya bəxş eləyib. Dünyanın konservatoriyası idi, filarmoniyası idi. Muğamımızın məkanı olub, mərkəzi olub. Böyük dövlət xadimləri Şuşadan pöhrələnib, onun suyu, onun havası, torpağı, onun coğrafi mövqeyi insanların sağlam ruhda böyüməsinə, sağlam əqidəyə sahib olmasına xidmət edib və bu nəsildən nəsilə davam edəcək və hələ çoxlu bülbüllər, çoxlu görkəmli sənətkarlar, ariflər, böyük sənətkarlar Şuşa Azərbaycan muğamına müqəddəs sənətimizə töhfə edəcəklər. Bu qələbə tarixi qələbə idi. Bu qələbə ilə bağlı kiçik bir şeirim var, istəyirəm o şeirimlə. Tükənməz qüdrətimi Tanrı bəyan elədi. Bəli, Türk əqidəsi, Türk hikkəsi belədir. Dilimiz, dinimiz bir, əməlimiz bir olub. Ən çətin məqamlarda Türk, Türklə əlbir olub. Çoxdur birliyimizi gözü götürməyənlər, çoxdur Türkün üstünə sağdan soldan hürənlər, Türk qorxaq ola bilməz, Türk yaltaq ola bilməz, Türk Türkün dar günündə seyirçi qala bilməz. Atatürkün məzarı məhşələ dönər onda, Heydərin ümidləri puç olar sönər onda, düşmənə qan qusturan Nuru Paşa qan ağlar, tək Türkiyə ağlamaz, Azərbaycan ağlar. Devizə çevrilibdir sözü liderimizin, bunu bəyan eylədi özü liderimizin, tarixə nişanədir bir millət, iki dövlət, biz bir qazan içində qaynayan iki neymiş. Nə şimaldan, nə qərbdən qorxumuz, hürkümüz var.
qələbə əzmindəyik. Meydancır türkümüz var, yolumuz haq yoludur. Tanrı qorudu bizi. Biz türkük, basılmadıq, sevdik bir-birimizi. Əzdik erməni adlı rəzil düşmənimizi. Əzdik erməni adlı mənfur düşmənimizi. Əzdik erməni adlı rəzil düşmənimizi. Təşəkkür edirik sizə. Minnətdarlığımızı bildiririk. Və elə bizim də söhbətimiz bugünkü ATV Səhər yayımının da elə son nöqtəsi sizin şeirinizdən tamamlandı. Bir daha xoş gününüz, qələbə sevinciniz və bayram əhvalınız mübarək olsun. Sağ olun. Bayramınız mübarək olsun. Minnətdarıq sizə. Təşəkkür edirik. Yəni həmişə Azərbaycan himni səslənəndə, Koroğlu virtuosu səslənəndə qəddimizi düzəldə bilmirdik. Çünki biz yerbəyin vətəni düşmən tapdağın dedi. Bugün himnimiz səslənəndə də, Koroğlu virtuosu səslənəndə alnımız açıq, üzümüz ağdır. Bəli. Kəssə hər kim tökülən qan izini qutaran dahi odur yer üzünü. Elə bil neçə illərdir dünya ağsaqqalsız qalmışdı. Sən demə bu məmləkət gənc prezidentimizi də dünya səviyyəli bir ağsaqqal eləyib cahana sülh bəxş edəcəkmiş. Sağ olun, var olun. Biz təşəkkür edirik. Çox sağ olun. Sağ olun. Belə, zəfərin mübarəki Azərbaycan 30 illik həsrətin müsala çevrildi. Zəncirlərin qırıldı, buzların əridi. Biz qovuşduq Qarabağ sənə. Sənin şəninə dastanlar yazacaq qədər sevirəm səni, ey ulu vətən. Amma bugün bütün sözlərim boğazımda düyümlənib. Səni görməyə çox tələsirəm. Havanı ciyərlərimə çəkməyə, hər daşına toxunub, torpağında addımlamağa çox tələsirəm. Və biz bu qələbəni bizə qazandırdığı üçün hər bir böyük zəfər bizə yaşatdığı üçün hər bir şəhidimizin ruhu qarşısına baş əyirik. Çox sağ ol əsgər, çox sağ ol cənab Ali Baş Komandan. Bugünkü bu qələbəyə görə sizə minnətdarıq. Bugün böyük qürur ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.